Xan sakinləri həmişə vətənə və xalqa bağlılığı, qonaqpərvərliyi və əməksevərliyi ilə seçiliblər. Bir-biri ilə mehriban qonşu olublar, kəndin xeyir-şər günlərində bir araya gəliblər. Bu günlərdə isə kənd sakinləri üçün bəlkə də ən böyük mənəvi dərd yaşanır. Axı azərbaycanlıları anti-humanist kimi qələmə verən və uydurma fikirlərlə zəngin olan Daş Yuxuları müəllifi burada doğulub. Həkəm Əlisinin Daş Yuxular romanına Respublikanın hər yerində olduğu kimi Əlis kəndində də böyük etiraz aksiyası var. Sakinlər Həkəm Əlisinin Daş Yuxulardakı uydurma fikirlərinə qarşı qəti etirazlarını bildirirlər. Yeri içdi, haram olsun. Oğlum, burada yeri yoxdur, gəlməsin. Əkrəm, mən sənə müraciət edirəm ki, sən daş yuxula möhkəm yatmışsan və kabus görmüşsən. Bu kabuslar sənin məhvindir. Ordubad Azərbaycanın incisidir, bunu Ulu Öndər deyibdi. Bu Əkrəm əhlisi kimi murdar adamlar bu incini sıfırə yendirə bilməzlər. Sıx olmalıyıq, bir olmalıyıq. Azərbaycan prezidentinin ətrafında sıx birləşməliyik. Nəinki Əkrəm kimlərə, ermənilərə layiqli cavabımızı verməli. Ar olsun Əkrəm! Cənab prezidentimiz, onun prezident təqaüdündən məhrum elədi, xalq yazısı adından məhrum elədi. Onun biz tələb eləyirik, bütün xalq burada, bütün kəndin cəmaatı buradadır. Tələb eləyirik ki, onun istiqlal ordeni də əlindən alınsın, onun bütün kitabları yandırılsın. Ordubad rayon ictimaiyyətinin nümayəndələrinin iştirak etdiyi aksiyada səsləndirilən şüarlardan biri də bu oldu. Bu yazıçıya Əkrəm Əlisli deyilməsin, Əlis sözü ilə onun adı bir arada çəkilməsin. Əlis sözü zəhərin götürsün, mənəsi gəlməsin, xəcalı gəlcirəm o Əlisli deyəndə, sadəcə Əkrəm deyilsin. Dediyimiz adamın adın sonundan Əlisli sözü götürürsün, onu elə aram deyin, aram, erməni deyin, aram deyin. Nədən bu erməni pərəs mövqə onda yarandı? Hələ də başa düşmürük və bir çox əhlis cəmaatı kimi mən də ürək ağrısı çəkirəm onun haqqında danışmaq. Cənab prezidentimizin o fəxriyyatların götürülməsini əlaqədə çox düzgün sərəncam imzalayıbdır. Əhlis cəmaatı şok vəziyyətən düşmüşdür. Bugün biz torpaqlarımızdan didərgin düşmüş, qovulmuş Xocalı cəmaatına, şəhid ailələrinə nə cavab verək? Əhlis cəmaatı nə cavab versin? Elə bir çıxış yolu qoymayıb bizdə. Nə deyək? Xəcalət çəkirəm Əkrəm ilə. Əhlisin sözünü xarş elinədən onun üzərindən götürsün. Qələmi götürüb ağzına gələni yazır. Ağzına gələni yazır. Onu dövlət özü nə eləyir eləsin xarş elin. Birinci növbədə əhlis sözünün üzərindən götürsün. Biz əzəb, əlim də olsun Allah, mən xəstəlik tapmışam. Ordenlərin də alsınlar əlindən. Şöhrət ordenin. Ermənistandan mənim anam, atam, bütün millətim orada yaşayırdı. Əkrəm əhlislinin ailəsi görmədiyi günləri. O həyatı, o günləri yaşamadığı anları, mən yaşamışam. Əkrəm əhlisliyə ar olsun. Mənim 5 yaşında bacımın qızın anamın əlindən aldılar, almaturundan vururdular divara. Mən o hadisələrin şahidi olmuşam. Azərbaycanlıları döydülər, söydülər, yandırdılar, benzini tökürdülər, qoyunların üstünə yandırırdılar ki, bu Azərbaycanlılarındır. Əkrəm onda hardaydı? Əkrəmə ar olsun, Əkrəmə ölüm olsun. Bütün verilən medallar, istiqlal ordeni nə veribdir də hökumətimiz? Burnundan gəlsin, özü hamısı alınsın. Əhlislilər kənd sakinlərinin tələbinə uyğun desək, Naibov Əkrəm Nəcəfoğlunun əsərində Azərbaycanın tarixi həqiqətlərinin təhrif olunduğunu bildirirlər. Onların fikrincə yazıçı dövlətin və xalqın ona göstərdiyi yüksək etimaddan sui-istifadə edib, tariximizə kölgə salmağa cəhd edib və doğma yurtlarından qovulmuş soydaşlarımızın mənliyini təhqir edib. Prezidentimiz sərəncam imzaladı ki, Əkrəm Əhlislinin demək 2 titul əlindən alınsın. Ancaq onun şöhrət ordeni var, istiqlal ordeni vardır. Onlar nədən yanadı? Onları da Azərbaycan dövlətin prezidenti buna təqdim elibdir. O, bu həmin o istiqlal ordeni də, şöhrət ordeni də onun əlindən alınsın. Bayaq burada qeyd olunduğu kimi, onun adının arxasındakı əli sözü götürülsün. Əlisizlər onunla ömründə fəxr eləməyiblər, hələ qalsın ki, indi. Bunun burada evi vardı, onu da dövlət işi buna veribdir o zamanlar. Mənim dəqiq yadımdadır. O evdə verilsin hər hansı bir şəhid ailəsinə. Bizim həm yerlimizin yazdığı kitabda Azərbaycanlıların belə təhqir olunması bizim qəlbimizi daha çox göynətdi. Bütün xalq ona yazdığı bu fikirlərə görə nifrət etdi. Heç olmasa o şəhidlərimizin ruhu qarşısında utanardı, xəcalət çəkərdi ki, erməni xalqı bizim şəhidlərimizə bu boyda
əzab verib xalqımıza, uşaqlarımıza, qocularımıza belə müsibətlər düçar edibdir. Bir neçə gündə Əlis cəmaatı təlaş içərisində yaşayır. Hamı nə axşam yata bilir, nə səhər, hamımız narahatıq. Sən demə bizim düşmənimiz elə öz içimizdəymiş. Buna görə də biz də Əkrəmin necə deyirlər, Əlis adını götürməyi tələb eləyirik. Mən necə olur ki, qoca nənəm var idi evdə. Mən bu sözləri eşitmişəm. İndi də yadımda saxlayıram. Onun bir ayağı yoxdur. Deyir o vaxt bizim 8-ci ildə qavaladılar. Yaxşı, bu qaçqınlar hamısı ayağı yalın gəlmişdi. O erməniyi necə öldürə bilərdi? Bu necə bu Xocalıda qırılan uşaqları görmür? O ermənilərə necə tərəf danışır? Yazırdı, düz yazardı. Yazıcı əsərində yazır ki, Əlisdə erməni kilsələri olub. Tarixçilər isə bununla razı deyil. Bu da erməni kilsəsi olmayıbdır. Bu da Alban abidələri olubdur. Azərbaycanda da hər yerdə vardı, Alban abidələri vardı. Mən bir tarixçi kimi, Odba sakini kimi, əsl Azərbaycan vətəndaşı kimi onu qeyd eləməliyəm ki, bugünkü hadisələrin cərəyan etdiyi bir dövrdə Əkrəm Əlislinin Daş Yuxular kitabına münasibətimizi bütün Azərbaycan xalqı kimi biz də mənfi bildiyirik. Əlisdə olanda bildi ki, burada 1961-ci ildən Ermənistandan köçüb gələn Səfərova Vadik Avetizovna yaşayır. Ondan öyrənmək istədi ki, Əkrəm Əlislinin anti-humanist kimi qələmə verdiyi Azərbaycanlarla bu müddətdə necə yaşayıb? Mənə heç nə heç nə deməyiblər də, heç nə də ziyanlıqlar da dəyməyib. Ana bacı kimi, qadaş bacı kimi məni hörmətliyi ilə saxlayıblar. Yaşayıram Əlisdə. Ara qarışan vaxtı bizə bir adam bir söz deməyib. Narahatçılıq eləyən olmayıb, incitməyiblər. Yeri gəlmişkən onu da deyək ki, qəzəbli əhlislilər kənd meydanında yazıçının kitablarını yandırdılar. Amma Əkrəm Naibov kimi xalqına qarşı çıxan yazıçının əsərlərini tarix özü yandırır. Trol Məmmədov, Vüqar Həsənov, Xəbərlər, Naxçıvan, Əlis. Əkrəm Əlislinin Daş Yuxular romanı Gəncə şəhərində də böyük narazılıqla qarşılanır. Bununla bağlı keçirilən tədbirdə şəhər rəhbərliyi, ictimaiyyətin nümayəndələri, ağsaqqallar və ziyalılar iştirak ediblər. Tədbirdə çıxış edən Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyev bildirib ki, Əkrəm Əlislinin şər və böhtan dolu Daş Yuxular romanı xalqımızın ruhuna yaddı. Qeyd edib ki, Əkrəm Əlislinin Azərbaycan xalqını anti-humanist kimi təqdim etməsi tarixi həqiqətlərə ziddir. Əməkdar elm xadimi Mirdamət Sadıqov və digər çıxış edənlər Prezident İlham Əliyev və Əkrəm Əlislinin xalq yazıçısı fəxri adından məhrum edilməsi barədə və Azərbaycan Respublikası prezidentinin fərdi təqaüdündən məhrum edilməsi barədə imzaladığı sərəncamlara görə minnətdarlıq ediblər. Vurğulanıb ki, Əkrəm Əlislinin açıq şəkildə erməni işğalına və erməni separatizminə haqq qazandırır. Çıxışlarda bildirildi ki, Əkrəm Əlislinin yazdığı bu əsərdə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin mahiyyəti saxtalaşdırılıb, həmçinin uzaq və yaxın tariximizə ləkə salınıb. Sonra Gəncə Dövlət Universitetinin həyətində Əkrəm Əlislinin kitabları yandırıldı. Əhməd Qədiroğlu səbu. Həsəti qəsəbəsinin sakinləri ilə şəhər rəhbərliyinin görüşü olub, görüşdə qəsəbədə görülən işlərdən və mövcud problemlərdən söz açılıb. 2012-ci ildə Gəncənin 5 yaşayış masivinə qəsəbə statusu verilib. Onlardan biri də Məsədi qəsəbəsidir. Qəsəbədə 10 minə yaxın sakin yaşayır. Prezident İlham Əliyevin müvafiq sərəncamından sonra qəsəbənin infrastrukturu yenilənib. Yollar, işıqlandırma sistemi yenidən qurulub, məktəb təmir edilib, elektrik